Kardeş soruşur, duada şirk hansı formada olur? Yani duada şirk necə olur? Yani hansı şəkildə duada insan şirkə düşmüş olur? Və bu çox mühüm sualdır. Və bu çox mühüm sualdır və lazımlı sualdır. Və görürsən, əksər insanlar, yəni duada şirkə düşən insanlar bunun formasını, yəni bunun şəklini bilmirlər. Yəni surətini bilmirlər. Və görürsən, bu məsələdə axsıyırlar və duada şirkə düşmüş olurlar. Və bu çox mühümdür. Duada şirk 3 surətdə olur. Və bunu qeyd edirəm, əzbərləyin. 1. Meyyiti, ölünü çağırmaq. Ölünü istər qəbir yanında olsun, istər qəbir yanında olmasın. Yəni, mütləq olaraq ölünü çağırmaq şirkdir. Aydındır? Yəni, istər tələb etdiyi şeyə sağ olanda qadir olsun, istər tələb etdiyi şeyə sağ olanda qadir olmasın. Bunu qayda kimi əzbərləyin. Meyyiti, yəni ölünü mütləq olaraq çağırmaq şirkdir. İstəyirsən, otur evdə çağır, misal üçün, filan kəs ölüb, misal üçün, İmam Hüseyin, ya Hüseyin və ya Muhammed sallallahu aleyhi ve sellem, ya Muhammed, öd'uni, istəyirsən, otur evində çağır Peyğəmbər sallallahu aleyhi ve sellemi, istəyirsən, get qəbrinin yanında çağır. Fərq eləmir. Yəni, ölünü mütləq olaraq çağırmaq, yəni, hər bir halda, yəni, bunu qayda kimi əzbərləyin. Ölünü çağırmaq hər bir halda şirkdir. Yəni, meyyiti hər hansı bir dua ilə çağırırsansa, artıq şirkə düşmüş olursan. İkinci surəti. Diri olanı çağırırsan, lakin qaib olduğu halda, qeyb olduğu halda, yəni yanında olmadığı halda, səni eşitmir, səndən uzaqdadır və bu da şirkdir. Aydındır? Yəni, meyit yox, diri olanı çağırırsan, lakin o diri olan qaibdir. Yəni, sənin yanında deyil, sənin yanında olmadığı halda çağırırsan, eşitmir səni, səndən uzaqdadır. Aydındır və bu da şirkdir. Üçüncü surəti, ya forması, diri olanı və yanında olanı çağırırsan, yəni həm diridir, həm də sənin yanındadır. Lakin Allahdan başqa heç kimin qadir olmadığı şeyi tələb edirsən ondan. Və bu da şirkdir. Aydındır? Yəni elə bir şey tələb edirsən ki, o diri olandan və yanında olandan elə bir şey tələb edirsən ki, ona Allahdan başqa heç kim qadir deyil. Və bu da şirkdir. Və bu duada şirkin 3 formasıdır. Yəni duada şirk bu 3 formada olur. Aydındır? Və bunu qayda olaraq əzbərləyin və bu çox mühümdür. Və görürsən, duada şirkə yol verənlər bu məsələni, surətləri bilmədikləri üçün Allaha duada şərik qoşmuş olurlar. Allah təbarək və təala istəyirəm ki, işlənlər üçün faydalı etsin. İhlasla.com saytı tərəfindən təqdim olundu.